Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük, dəyərli dostlar, əziz qardaşlar. Ramazan ayı ilə bağlı yardımlarımız davam edir. Xeyirxalq insanlarımız, oruç tutan, namaz qılan, mömin insanlarımızın maddi vəsaiti ilə ehtiyacı olan ailələr və oruç tutan ailələrə bugün də yardımlarımız davam edir. Böyük ailəmizin, xeyirxalq insanlarının maddi vəsaiti ilə. Hələlik olaraq, bax, bu videomuzda 10 ailəyə yardımlarımız olacaq. İnşallah ki, bizi izləyərsiniz son çəkilişimizin son anına qədər. Özünüz görüb şahid olarsınız. Dəyərli dostlar, gördüyünüz kimi 10 mənə paket var. 10 paket var, bax, burada. Paketlərin qiymətləri fərqlidir. Çünki göndərən şəxslər ki var, hərə bir miqdarda alınması üçün vəsait göndəribdir. Deməli, bir paketimiz 30 manatdan ibarətdir. Bunun vəsaitini Macaristandan bir xeyirxalq qardaşımız yollayıbdır. Allah canını sağ eləsin, ömrünü uzun eləsin. Deməli, bir paketimiz 44 manatdan ibarətdir. Bunu göndəribdir. Lənkəranlı Hacı Nurlan qardaşımız, Mirəli Mir Məhəmməd balamızın atası. 5 paketimiz, deməli 25 manatdan ibarətdir, bunun vəsaitini göndəribdir. İmumilikdə 10.000 rubul Şəmkirli qardaşımız, 1.000 rubul Şəhliyar üçün 1.000 rubul benzin pulu, yerdə qalan 8.000 isə 5 ailəyə ərzah və ət alınması üçün. Deməli, 5 paketimiz 25 manatlıq ərzah məhsuludur, yerdə qalır hər paketə 10 manatlıq ət alınıb qoyulacaq Allahın izni ilə. Və 5 paketimiz isə Moskva şəhərindən Gürşən anamız, oğlu Emin qardaşımız hesabımıza ümumilikdə 10.000 rubl yollamışdı. 50 manat Mehri xala üçün yerdə qalan 170 manata hər paket 5 paketdən ibarətdir. 5 paketimiz 34 manatdan ibarətdir. Deməli, qeyd etdim, 5-5. Sağ ol, qadanalım, payın çox olsun. Sağ ol, Allah razı olsun, belə qoyarsan demiyor ki, mən qismət olaraq ona verərim. Deməli, onda 10 olmamalıdır axı Ruslan. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Bəli, 12 paydır. Deməli, 5-5 bir nəfərin yardımıdır, 1-1 də bir nəfərin yardımıdır. Hər birinizdən dönə-dönə xahiş edirəm videomuzu bəyənin, videomuzu paylaşın və videomuzun əvvəlində aldığımız məhsulların çekini göstərək, ondan sonra çəkilişimizi yandıraq. Qadam, sağ ol, sən çörək işə baxsa, Allah çörəyini həmşə verir. Allah sizin də əvəzinizi versin. Sən ki, bu oruçluğun sonuncu günündə gücün çatan 3 çörək oldu, verdin. Allah ürəyinə görə verir. Allah xoşlar olsun. Öpürəm sənə. Bir dənə bağışla bizi. Hə, dəyəri dostlar, deməli 44 manat, diqqətdən baxın, Hacı Nurlan qardaşın göndərdiyi vəsait, yəni 2000 rubunla Allah məhsul olsun. 30 manat Macaristandan qardaşın göndərdiyi vəsaitdən Allah məhsul olsun. 125 manat, 125-i, deməli 125, 125, 125 manat Şəmkirli qardaşın göndərdiyi vəsaitlə, 125-i 5-ə vuranda nə qədər düşür? 5-ə böləndə 25 düşür. Hə, 25, yəni bu 125 5 paketdə aiddir, üzərində hər paketə 10 manatlıq da ət alınacaq və 170 manat anamızın oğlunu göndərdiyi 10.000 rublun yerdə qalan 170 manatıdır. Yəni 10.000 rublumuz 220 manat edir. Onun 50 manatı Mehri xalaya verilibdir. Veriləcək 170 manat da 5 yerə bölünür hər ailəyə 34 manat dəyərində. Bax bu, bugünkü alınan məhsullarımızın çekləridir ki, bunu sizlərə göstərdim. Allah sizlərdən daimi razı qalsın inşallah. Şirxan da yəqin ki, Ramazan son günündə bu xeyriyyəçi insanlara həm bir təşəkkür borcu var ki, həqiqətən təşəkkür borcu deyərdim. Çünki elə bu, ümumiyyətlə, Ramazandan əvvəl də, Novruz bayramlarında da bütün işlərimizi, bütün ticarətimizi məhz Şirxan qardaşı marketin üzərindən apardı. Bu da Şirxan qardaşımıza bir qazancdır. Onun üçün də Şirxan qardaş, mən öz aləmimdə elə başa düşürəm ki, bir, bizim bax bu yardımsevən insanlarımıza, həm də bizim kanalın hər bir üzvünə, ona görə ki, hələ ki kanalımızın izləyiciləri buradan alış-veriş
edilməsinə heç bir mənfi fikir bildirmir. Çünki onların hər birinin fikri önəmlidir. Əgər onlar hər hansısa bir burada negatif aşkarlarsa, orada rəydə yazası olsa, biz məcburuq ki, alışveriş yerimizi dəyişir. Onun üçün də ürəyindən keçənləri buyura bilərsən. Sağ olsun. Sağ olsun. Allah razı olsun, qısa konkret. Bəli, qardaş. Dəyər dostlar, əziz qardaşlarımız, artıq çəkilişimiz başladı. Yəni, çəkilişimiz da əvvəldən başlayıbdır. Yardımlarımız yoxsa yox? Bu başı əvvəlcədən başlayıbdır. Şıxan maşını çəkmişik. Şıxan maşını çəkmişik, heç bir yox. Elə? Biz hal-hazırda, bax bu gördüyünüz körpə balalarımıza Macaristandan əmsinin göndərdiyi vəsaitlə ərzaq məhsulumuzu verəcəyik. Nətərsiz gözəl balalar? Yaşıyaq. Atanız nə iş görür? Atamız həm ana rəmicilə gedir, həm də iş, polis iş görür. Vay dədənə nə var? Bizi tutmaz ki, atanız. Bilirəm, mühafizəçidir, atanız keçmişə, Allah ömür versin. Hə, oturma atıqa keçmiş, hazır deyilsin. Yardım eləyib yoxsul ailələrə Təşəkkür eləyək Laçının şahat rəhbərinə Siz yardım etdiniz Azərbaycana fəxr Oda ta? Ada! Sözünü filan çektim, ben neye çektim? Sağlamıyorum. Üzünde olan tabasını sabah atıyorsun. Ben bu sütunumu neye çektim abi? Sən demişdən, gəl bəri. Keçənlərim gələndə deyədim. Həm yəni sağ ol yanında, bəs sən yardım edirsə. Allah sizi qorusun. Allah qalırsın, mənə sağ ol. Saçınızın üstündən ət işləyirəm. Həlmətini bura da çişdirir. Hə, yaxşı yələdim. Telefonu da. Telefonu da düşdü, gəl bəri çək. Yəni, təbələ deyirsə. Sağ ol, atalım, sağ ol. Səhv. Zaman heç bir yardım edirsə, heç bir. Sağ ol, bax, orada istəmir. Suallar deyir polis deyir, yani polis deyir, deriz de karolsudur. Yani polis deyir. Muhafize de. Kardeşin şerati göz önündədir. Bunu görüp çekmek en azından insansızlık olur. Eğer biz bu yola çıkanda ihtiyaçlı olan ailelere yardım ediriksə, bak bu eve yardım etmeme en azından ədaləsizlik olar. Neçə evladın var? İki. İki evladı var, qardaş gecələr yuxuzunə həsrətdir də. Balalarının yuxarı gecələr yaxdırır. Macaristandan qadın alım. Əmi göndər, gör əmi sizə hardan yardım gəldim? Sağ olun, Allah canlarını sağ olun. İnşallah köməklər olsun. Allah razı olsun. Bunlar deyilir bizim? Deyim, əmisi. Əmisi deyil, gözü götürün, Ömər götürün. Ömər, apar. Götürün. İstəyir ki, özü götürə, apar özü yeyə, Ömər. Sağ olun, Allah köməkləriniz olsun, Allah canlarını sağ olasın. Sağ olun, var ona. Allah kardeşlerimiz canını sağ olasın. Sağ olun, sağ olun. Sağ olun, sizə qurban. Uşaqlar kimin balalardır? Qardaşım, qardaşım uşaqlardır bu ikisi də. Xanım sizin xanımdır? Hə, xanımdır. Hə, Allah qorusun. Allah qorusun. Cənzəvəcəndə bu idi evdə mən yoxdur. Hə, Allah qorusun. Allah qorusun. Qardaşın da illəcəsinə sər? Yaxşıdır, şükür. Onlar qabaqdır. Eləmir, normaldır bu. Cənzəvə bu oğlan oruç tutur da, oruç tutsa gələn. Hə, oruçda qa görə verir. Müşkə görüşür, sənə qədər. Həmin özür. Allah orucunu qəbul eləsin. Axıra qədər tutun orucunu.
Bugün sənin bayramındır. Axıra görüşdə bugünləndə bayram. Bugün sənin bayramındır, səni bayramsız bayramını təbrik etmək lazımdır. Deməli qazamızın bayramı təbrik edirik. Şəmkirli Əmin. Şəmkirli Əmin qadaran. Bax 25 manatlıq ərzaq məhsuludur. Üstə 10 manatda əf qoyacam. Bu da 1 kilo ətdir. Şəmkirli Əmin vəsaitini göndəribdi. Sağ olun. Bayramını təbrik edirik. Qardaş deyib oruçdan ailələr olsun. Halal xoşunuz olsun. Şirin ağızdan. Sağ olun. Təşəkkür edirik. Sağ olun. Bula sənin sağ olasın. Sağ olun. Sağ olun. Dəyərli dostlar, əziz qardaşlar, növbəti Şəmkirli qardaşın vəsaiti ilə aldığımız 35 manatlıq ərzaq paketinin birini Beyləqan sakini olan Aytən xanımın ailəsinə verəcəyik. Hər vaxtınız xeyir olsun. Ramazan bayramınız mübarək olsun. Neçə belə illərə çıxasınız. Qeyd elədiyim kimi 35 manatlıq ərzaq paketi və əhdi vəsaitini adını çəkilməsini istəməyən bir Şəmkirli qardaşımız göndəribdi. Allah kömək olsun. Allah qazancını artıq eləsin. Allah hər kim ki kömək eləyir, Allah canına dəyməsin. Bugünkü bu Ramazanda da bizi yadına salan qardaşdır. Allah ömrünüz uzun eləsin. Allah sizin də köməyiniz olsun. Amin, təşəkkür edirəm. Çox sağ olun, neçə belə illərə çıxasınız. Sağ olun. Dəyərli dostlar, əziz qardaşlarım, növbəti Şəmkirli qardaşın maddi vəsaiti ilə aldığımız ərzaq paketimizi və ətimizi Əmin, adın nədir sizin? Cümşid Əmin, Rusiyada yaşayan bir xeyriyyəçi Şəmkirli qardaşımız var. Qardaş bizdən xahiş edib və bizə pul göndərib ki, ehtiyacı olan az təminatlı ailələrə yardım edin. Kəndinizin bələdiyyə sədri sizi bizə tutdu, dedi orada Cümşid adında. Bir aqsaqqal var, elində ağır xəstəsi, maddi gəlirdə yoxdur. Biz də gəldik, sizin qapını döydük. Allah göndərəm də canı sağ eləsin, gətirəm də canı sağ eləsin. Həməşə Allah Teala min əvəzin versin. Amin ya Rəbbim. Canları sağ olsun, belə şeylərlə əgər məşğullar və onlar əsli insandırlar da. Mən belə etəm. Təşəkkür edirəm. Hə, onlar üçün bax. Təşəkkür edirəm, minnətdaram bunlara. Allah canlarını sağ eləsin. Göndərəm də, gətirəm də. Təşəkkür edirəm. Aparat içəri qalx. Dəyərli dostlar, əziz qardaşlarım, əziz Şəmkirli qardaş, sizin maddi vəsaitinizlə növbəti yardım edəcəyimiz ailə, bax bu ailədir, evdə ağır xəstə olan ailədir. Anam, Ramazan bayramımızı təbrik edirik ailəmiz adından, Şəmkirli qardaşın adından. Bugün qardaşın vəsaiti ilə sizə ərzaq paketi və əhd almışıq inşallah. Allah kömək olsun, onlar da kömək olsun. Amin ya Rabbim. Allah kömək olsun, göndərəm də, gətirəm də, Allah sonunda sağ eləsin, onlar da canı sağ eləsin. Amin ya Rabbim. Maşallah, başaqını çəkirəm. Sağ ol, bebe. Var ol, çox ayaq üstü saxlaq gəlsin. Təşəkkür edirəm. Göndərənin Allah canını da sağ eləsin, gətirənin de canı sağ olsun. Həminizə xoşbaxt olsun. Sağ ol, minnətdar olsun. Bağlarınız xoşbaxt olsun. Dəyərli dostlar, əziz qardaşlar, növbəti Şəmkirli qardaşın sonuncu da bu. Sonuncu yardımı namaz əhli, mömin balamız, oruç balamız, oruç tutan yəni balamız, Nihat bala üçün oruc, Nihat Ramazan bayramı mübarək. Sağ ol, sizdən bağlı. Allah namazını, orucunu qəbul eləsin. Sağ ol, sağ ol. Allah sizə də qismətlə. Hə, inşallah bugün bayramdır. Bir süfrə açarsan Şəmkirli Əminin adından, bax Şəmkirli Əmin. Vəsaitin göndərildi, ərzaqdır. Sağ ol, sağ olsun, Allah canı sağ eləsin, Allah rüzsün, bələşəsin, bor eləsin. Minnətdaram, şirin ağızdan da dostum. Allah sağ da deyəmək. İşin gücünün nətədir? Yaxşıdır, sağ ol. Böyle sevətdin iş verir, gətə baxa görə Nihat. Bazarıq da götürürsən, köməklə. Nihatın o, özünün ixtiramdır o. Əvvəl ki, etram əmi yarısını cəhətli, altın. Hə, o, obsiyas edin dəyək, ona onu sattım, demur aldım, bunda yedim.
Ne kadar yük taşıya bilsin bundan? 250. 250'ni taşıya bilsin. Etram amcadaki az götürüyor. Prostam ben de tutuyorum. Yormur seni. Yo, yüngül bu ki. Hı? Bak buradan da yüngüldü. Burada da değil, burada da. Bak ne kadar yol gidebilirsin mesela gün ərzində az. Değişim abi. Arda bir olanda idman kimi verdiğinizde de söyle. İdman niyeti yani. 250 kilo yük götürür deyirsən. Hə, pom. Ne böyle ki, eşim, bəlkə 11 nəfər mindirirəm. 11 nəfəri? Hə. Nə qədirsən? Valla. İyi özüm kimi uşaqlar. Hə, minəndən sonra da hərəkətə gedir də. Hə, belə adlana danılan basırlar için belə... Asfaltta daha rahat olar da. Hə. Hmm. Aslında ama grunt şeyde belə yolda geçək gedir. Şimdi yükümüz adımız olanda deyək, kömək elə bizə. Ne kömək elə? Bəlkə bu kəndin yükü olanda verək sən paylayasın. Hə? Ya. Paylaya bilərsən? İşte olan, hiç olan. Belə, işin gücü nətərdir. Ama belə nə bax lazım olsa, burada. Sörək çıxır. Hə. Günə nə qədər? 5 man. 5'dir. Ama o gəlin, değil mi? Gəlin mi? Hə. Gözün, kardeşinin gözündə də problem. Hələ, apara yıx həkimi. Allah'ın izniyle. Deyək, az günüydü, dönələ. Yox, dönə yox, sıra qan. Elə keçmədi, elə dedik. Neyin? Allah şəfa versin, Allah ömür versin. Sağ ol. Yaxşı, sağ ol. Sənin qadarın. Sağ ol, ayın haqqı. Taklit dedim ilə əlisi bir gün yeyək. Həmi mal atıdı, həmi köyü qatı, həmi koyun atıdı. Bilmirəm bunu. Oğlum abi, hemen yeyək yap bak. Mal atı. Dedi buna nə vurmuşsan? Mal atıyla döşü, elə bir ki köyü çəkin ücretlər. Həmit qardaşı yollamışdı. Allah razı olsun. Bir daha sahip dolaşa gel. Değerli dostlar, aziz kardeşlerimiz, aziz böyük ailəmiz, növbəti yardımımızı Nərgiz xala üçün verdik. Nərgiz xala, hoş gördük. Ramazanınız mübarək, Allah şəfa versin sizə də. Ləyicilərlə, bizi yada salan qardaş bacılarla var həm. Allah oruçlarınızı qəbul eləsin, bayramınız mübarək olsun. Allah sizə dəyməsin, Allah canınızı sağ eləsin. Minnətdaram. Gülşən anamızın oğlu Emin qardaşımızın maddi vəsati ilə 34 manatlıq ərzaq paketidir. Halal halal, xoşunuz olsun. Sağ olsun, ana da sağ olsun, balası da sağ olsun, var olsun, Allah köməyi olsun. Allah ruhu olsun, qazancını artıq eləsin. Hamınız sağ olun. Allah sizi korusun. Sağ olun. Neyse belə illərə çıxasın. Çok sağ olun. Sizinlə bahəm, izləyicilərlə, bütün o qürbətdə yaşayan bacı qardaşlarla belə, hamınızla bir yerdə gözəl-gözəl belə qoşduqlara, bayramlara çıxaq hamınız. Minnətdarım. Təşəkkür edirəm. Dəyərli dostlar, növbəti yardımımız Pərvanə xanımın ailəsi üçün olacaq. Yəni Lənkəran sakini Hacı Nurlan qardaşımızın göndərdiyi vəsaitdir. Amma zək vurduq, evdə yoxdurlar. Rayona gedibdilər. Biz indi həmən paketi, həmən yardımı Allahın izni ilə Elnarənin oğluna verəcək ki, gələndə götürsün. Çünki özü xahiş elədi ki, verin Elnarənin oğluna gəl götürəcəm. Şəhmətəs. Sağ ol, səndən təsəlim. Başqadır, vəziyyətlər. Yaxın görürüm, hə? Əbət, cavan oğlan olmasan, əbət, yerişən əminiz adı salamlamırsan. Niyə salam olur? Nətərdir vəziyyət? Yaxşı deyəşən. Sənin qadan olaram, büyümüşsən. Nə qulluq eləyək? Heç nə. Nəyə ehtiyac var? Heç nə var. Evinizdə? Evimizdə hər şey var, Allah'a günə şükür. Var mı qadan olaram? Hə var. Allah'a şükür. İşləyirsən, yüzdürsən? Yox, maşın ustalığına girəcəm bir azdan. Maşallah, sənin qadan olaram. Deyirsən, var evinizdə hər şey? Hə. Yoxdursa ki, yardım eləyək. Valla, nə bilim, heç. Amma var da evdə hər şey. İnanmıram ola. Bəqa.
Sənin qadanı mən Elşən əmin olsun. Oruçluğun günü də. Bu atam, elə olsun sizin yardım 34 manatdır. Bu yeri atam. Onun pulunu, onun pulunu. 34 manatın pulunu göndəribdi sənin qadana. Gülşən anamızın oğlu Emin qardaşımız. Allah canı sağ olsun. Bu sizə satacaq. Oldu? Onu verərsən anan sizə bir bayram süfrəsi hazırlayar. Bunu isə sənin qadanı mən alım. 34 manatımı tanır usta. Ankidir. Bu? Olmalıdır. Olmamalıdır. Olsa olsa bu olacaq. Hə, 34 manatı çək. Alo. Bəli, Elşən müəllim deyir. Elşən qardaşdır. Huzur, kim idi siz? Zehra, sardorsuz. Siz söz deyirəm, təhvi başa düşdüm. Siz hansı yola tərəf biraz idarənin qabana gələ bilərsiniz, biz gələyik ora. Yox, ora dolaşıqdı. Ora mən keçən dəfə gəldim, getdim də düşdüm Radaracada. Çox dolaşıqdı ora. Yaxşı, idarənin qabana zəng edəcəm, çıxın idarənin qabana. Oldu, oldu. Sağ ol, sağ ol, sağ ol. Ha, bu nömrənin yadına sağlı. 7439. Axırı 7439. Qaqa, bax qadanam, dəyişi salma. Bu pərvanə bibindirimdir. Bak, görsən sizinkinin üstündə makaron var. Həm də sizinki yüngüldür. Amma bu ağırdır. Bak, bunu verərsən pərvanə bibindirə özünə deymişəm, zəng etdiymişəm. Oldu qadanam. Sağ. Allah sizi qorusun. Əskəriyə hava keçsən. 4-dən sonra. Fayda nə qalır ki? 4-dən sonra. Yığınca havaqdır, aynı səsdir. Nə? Yığıncağın aynı səsi sonra ya. Bantilərin biri. Əskər yığıncağı. Bir təyinləşdimsiniz. Canım qurban. Sağ ol. Dəyərli dostlar, əziz qardaşlar, növbəti yardımımız inşallah ki, bizə müraciət edən bir az təminatlı ailə olacaq. Hər vaxtınız xeyir, oruçluq bayramınız mübarək. Çox sağ olun, sizlə bayram sağ olun. Allah köməyinizə dursun, Allah sizdən razı olsun. Evdə tək qalıram, yoldaşım üstünüzə sağ olun, rəhmətə gedib. Heç kimim yoxdur. Ona görə mən sizə xarş edirəm. Yaxşı. Yaxşı. Ana, Gülşən anamızın oğlu Emin qardaşımız tərəfindən bax, vəsaiti göndərilibdi. Halal, halal xoşunuz olsun. Çox sağ ol. Allah köməyinizə dursun. Allah sağlar uzağınızı bol eləsin. Amin. Balalarınızı saxlasın. Çox sağ ol. Sağ ol. Sağ ol. Necə? Sağ ol, minnətdarım. Sağ olun, gənə qadanım. Şirin ağlayın. Bağışlı küçəniz dardı, ora girmiyor. Gələ bilmirdim, Allah bilir. Bir dəfə də ora girdim, qonşu mənim maşırıma daş atdı. Niyə? Bir dedi, bu küçə dönmək yer. Dedim, dönə bilmirəm. Nə olar? Özünə cürür qonşu. Hə, dedi, buradan sövmə. 07 ilə gəlmişim, ne pandemiyada? Gələ gəlmişim. Qadın, Allah yolunda bu ananak var evine. Allah yolunda. Allah köməyində düşün. Allah sənə. Sağ ol. Allah gələ köməyində. Sağ ol. Allah yetirdi sənə. Qadın əbi. Amin, amin ya Resulallah. Hər şey dilini doğru eləsin oğlum. Sağ ol ana, ürəyim şöyrətdin mənim. Dəyərli dostlar, əziz qardaşlarım, əziz böyük ailəmiz, növbəti yardımımız bax burada bir oğul əskərə yola salıb və neçə gündür gəlib oğlunuz? Oğlum 5-6 gündür gəlib, vallahi gəl bura oğul. Bura gəl bura. 6 gündür.
6 gündür gəlib, belə də yara gəlib. Yox, hada bebe, biz ayrı şey deyirik, bizim işimiz yoxdur. Belə yox, hə, biz 6 gündür gəlib qutarıb, Allah, Allah köməyən olsun. Bəqam, keç bir dənə sənə əsgər, izləyicilərimiz görsün. Şükür Allaha, sağ salamat gəldiyin. Şükür olsun, Allah köməyən olsun. Bax, biz də elə oğluyun gəlişinə təsadüf etdi. Gürşən anamızın oğlu, Emin qardaş Ruslan. Emin qardaşın vəsaiti nə vaxt sizə yardım gətirdi. Allah Allahın izni ilə. Sən kimi oğlanlar Allah var eləsin. Sağ olun. Mən bacın gözlərinə qurulur. Sağ olun. 33 manatda pulunuz var məndə. Allah köməyə olsun. Kartınız varsa bu dəqiqə kartınıza varım. Yoxsa ha vaxt deyirsiniz varım. Kartı... Mənim aylıq kartım var. Kartı atarsan mənə WhatsApp-dan indi vuraram çəkilişdən sonra. Bəqə, harada xidmət eləmişsin? Qudatda, Sərhəd qoşununda. Sərhəd qoşununda qadana var. Nətər keçdi harada xidmət? Yaxşı. Allaha şükür, Allaha şükür. Hə, indi inşallah qardaşından ərlə verərsən, işləyərsən, biz də kömək eləyərik evinizə, biz köməklik Allahın izniyə 2023-də. Kömək eləyərdə biz də bir təkan verərik, amma siz özünüz də Allahın izniyə hərəkət eləyərsiniz. Sağ olun, bübü. Allah yormasın. Allah əlinizi, qolunuzu ağrıtmasın. Allah bu balaları sənə gözünü doyuncaq versin. İki oğlum var, Allah qorusun, elə bir arxa dayağındır. Amin, amin ya Resulallah. Nömrən deyə qaqa, kartın nömrəsini deyə. 69 69 74 20 18 17 85 13 85 13 bibi 33 manat pulunuz var idi məndə, 1500 rubl. Rublun kursu 22 manat olanda göndərmiş, keçən il. 2021-də göndərilən yardımdır. 33 manat var, indi keçsə vururum. Mənim telefonum səndədir, onu gətir, mənə göstər. Mesaj gəlirsə pul gələndə. Ya bax bu nömrə var, bax, kodu deyir Ruslan. Yardım edirəm ha. Kodu 12. Yo yo yo, Ruslanın aytdı. Hə, eləmişik. 88 650 50 neçə? 51 651 Yəni 33 manat gələcək. Əgər kapital kartına gedirsə. Bəli, bəli, oradan götürürəm, ailə. Hə, süv, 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 Allaha şükür. Gəldi? Hə, hə. 33 manat, baba, bir də onu çəki. Bax, o da onu çəki, qaqa. 33 manat bizdən çıxdı. Promosiyon karta gəldi. Baba, o tarih. Mən bacın gözlərinə qım, özümüz iş. Biraz da sən bizə... Eləyəcəm ya, bibi, narahat olmuyor. Ayaqların altını dönüm. Elə demə, elə demə. Belə ki, bu uşaq əsgərlikdən gəlib, biraz xəstə kimidir. Yara, yura, ona pul tökürəm, nə bilim. Bir qardaşım var, Allah səninlə belə kömək olsun. O mayalatır, kömək eləyir. Onun iğnəsini, dərmanını almışam. Bir dənə bir evə kömək eləyəsin. Başa düşdüm. Qaqa, bir dənə kartınızı qoy, efirə verək. Onları efirə verək. Kimsə yardım eləyər də. Heç, bax, indi elə insan var ki, dəyərli izləyicilər. Analim yardım eləmək istəyir ki, heç kim bilməsin, Allah bilsin. Bax, bu kartı görsün. Bax, bunu bir siz bilin, bir də Allah bilsin. Kimin ürəyindən keçirsə, bax, bu karta, bu hesaba nə göndərsiz göndərin. Amma göndərdiniz yardımı, yəni biz bilməyəcəyik. Elə Allaha xatir göndərin. Allah bilsin. Allah bir də bu aliyyə çataşlar kartı. Bax, bu kart bunlara aiddir. Dalın göstərmək olmaz deyilənə görə. Hə. Ad familiyasındakı, bax, burada görürsünüz. Kəhlik Şirinova. Göndərin də 5 manat, 10 manat, qoy bu alə dolansın. Bax, vəziyyət budur. Bundan artıq nə deyim sizə mən, əziz qardaşlarım. Bir əskərin... Bu çəliyi, bir şey atın, bitirin. Heç girmirəm, ehtiyac dəyəri, ehtiyac dəyəri, deyilə göz qabağındadır da. Allah kimi əndir. Çətin deyə dəyərini izləyirlər. Çox çətin deyə, Allah haqqı. Çəkirik, çəkməyəndə də vay, çəkəndə də vay, adamın ürəyi. Sən xeyrxalq bir oğlansan, sən adına, özümə, balana qurban olur. Bir dənə mahkum eləyəsən, bir otaq olsa da buradan bir daşdan ev dikim. Hələ mən nə qismət deyək, haradadır burada Ağdam da bizə. Bu adı var ki, bizə hər yerə də gedirəm, Allah xeyri. Hə, siz Ağdam sakinisiniz ya? Bəli, bəli.
Ama mavi İnşallah tikilər də. Sizə bizdən qabaq elə Ağdamda tikilər ora gedərsiniz Allahın izni ilə. Ora ağlım kəsmir vallahi. Hər ha baxsa. Amma sizə söz verirəm, həm sizə həm də elə bax böyük ailəmizə söz verirəm ki, yardımlarımızı sizdən kəsməyəcəm. Allah köməyin olsun. Ayda bir dəfə, iki dəfə yardım gətirəcəm. Bax kartınızı da efirə qoymuşuq. Kimin bölümündən nə çıxır? 10 manat, 1 manat, 5 manat. Allaha xatir eləyin. Qəndinə, çayına versin. Oğlu da əskər gəlir. Üstə o da daşdın oğluna. Vallahi yox açam mənim. Quran haqqı. Sən Allah. And olsun Allah. Qüvvəm çatmaz. Heç. Elə bir qardaşım var. O da mənim kimi elə kasıb deyir. Elə imkan. Allah haqqı inəsin dərmanını aldı. Ay tova. Bu oruçluq haqqı. Onun inəsin dərmanını aldı. Allahın bağlı Quran haqqı. Bu başı gedirəm. Çox da qalsam. Bilirəm ki. Hə, mən bu sizə də əziyyət verəcəm. Özüm də əziyyət çəkəcəm. Oldu qadan alım. Oldu. Başına dönüm. Oldu. Sağ ol. İşad eləyir, kimsəsiz kəslərə imdad eləyir. Onu Allah qorusun, amı deyir. O kasıb ailələri yad eləyir. Ona heç kəs tuta bilməz iradı. Ziyarət eləyir, hər qohmuyadı. Mən ürəklə adını qeyd edirəm. O həmin insanın Elşəndir adı. Dəyər dostlar, əziz qardaşlar, çəkilişimiz davam edir. Biz hal-hazırda riyaziyyatı gözəl bilən Şəhriyar balamızın ünvanındayıq. Dünən də bu ünvanda olduq. Bugün bura bizi gətirən bizim Şəmkirli qardaşımız, Ravil qardaşımız oldu. Qardaş bizim hesabımıza 3000 rubl yollayıbdı ki, bu günlərim Şəhriyar balamızın ailəsi üçün ərzaq paketi alaq. Hal-hazırda 66 manatlı ərzaq paketi almışıq. Şəhriyar, necəsən, nə var, nə yox? Yaxşı. Allah səni qorusun. Qardaşındır? Hə. Ravil əmin səni çox istədi riyaziyyatı gözəl bildiyin üçün və söz verib ki, inşallah Azərbaycana gələndə gələcək səndən görüşüb say içəcək. Buradan nə ürək sözüm var Ravil əminə? Sağ olsun. Allah canını sağ eləsin. Allah səni canını sağ eləsin. Sənin adın nədir baba? Mənim adım Sənan. Hə? Sənan. Sənan, Allah səni qorusun. Öpürəm, sağ olun, bağırma basıram. Sağ ol. Sağ ol. Allah canını sağ eləsin. Öpçüm, öpçüm. 500 lira. Dəyərli dostlar, əziz qardaşlar, növbəti və sonuncu ərzaq paketimizi heç neçə aydır yada salmadığımız tənha yaşayan Səkinə nənəmiz üçün verəcəyik. Sumqayıt şəhərinə mətanət bacımız Ramazan ayı girəndən hər gün demək olar ki, yazır ki, Səkinə nənəmizi də yada salaq. Bugün qismət Səkinə nənəni yada salmaq imiş. Səkinə nənə, bayramı mübarək. Sizədən belə. Neçə belə illərə çıxasız. Sizədən belə. Biraz bərgə zəhmət deyilsə. Buyur, dayan. Bu əvvəlikdir belə. Bəli. Torba gətirir ki, sizə göndərəm. Yox, yox, hələ bir ehtiyaclar bizə, qadan alaram. Bir dənə məni dinlə, Səkinəli də. Sizə 34 manatlıq ərzaq paketi gətirmişik. Bayram süfrəsi açılması üçün. Vəsaitini Gülşən anamızın oğlu Emin qardaşımız göndəribdi. Bayramınızı da təbrik edirik. Sağ olsun, sizənlə belə bala. Sağ olsun. Sağ ol. Mətanət bacımız var Sumqayıt şəhərindən. Sənin ən xətirini istəyən adamdır. Çox sağ olsun, sizlə belə. O mənim nə tarixi sanıyırsınız mənim. Təşəkkür edirəm. Sağ ol. Allah razı olsun. Allah balama qurban olur. Sağ ol, öpürəm, bağırma basıram. Sağ ol. Dəyərli dostlar, əziz qardaşlar, əziz... Ulan, verirəm, dələm, 2-3-4 verirəm, apas. Sağ ol, bir dələm. Başına dönüm, var. Allah bütün yaxşılıq edən qardaş bacıların canın sağ ömrünü uzun eləsin. İnşallah 3-cü çəkilişimizdə görüşənə qədər. Amin.